ABŞ-nin nüfuzlu media qurumları, o cümlədən The New York Times və CNN-in məlumatına əsasən Vensin İslamabada səfəri təxirə salınıb və bunun səbəbi kimi Tehranın Birləşmiş Ştatların danışıqlar təkliflərinə cavab verməməsi göstərilib. Məlumata yaxın bir ABŞ rəsmisi deyib, J.D. Vensin Pakistana səfəri təxirə salınıb, çünki Tehran Birləşmiş Ştatların danışıqlar mövqelərinə cavab verməyib. Eyni zamanda məlumata görə Steve Witkoff və Jared Kushner də Birləşmiş Ştatlardan çıxmayıb və onları İslamabada aparmalı olan təyyarə marşrutunu dəyişərək Vaşinqtona geri qayıdıb. CNN həmçinin bildirib ki, çərşənbə axşamı səhər Pakistana yola düşməli olan Vance hazırda Ağ Evdə əlavə siyasət müzakirələri üçün qalır və onun səfər proqramı qeyri-müəyyən vəziyyətə düşüb. ABŞ rəsmiləri prosesi təxirə salınma kimi təqdim etsələr də bu inkişaflar göstərir ki, Tehranın cavabı olmadan danışıqlar faktiki olaraq dayanıb və İslamabad hələlik ABŞ nümayəndə heyətini qəbul etməyəcək.